Türkiyənin Diyarbakır şəhərində 19 gündür itkin düşən 8 yaşlı Narin Güranın meyiti Tavşan Təpə kəndi ərazisində tapılıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya sosial şəbəkə hesabında paylaşım edib. Təəssüflər olsun ki, Diyarbakırın Bağlar mahalının Tavşan Təpə kəndində itən qızımız Narinin cansız bədəni axtarış xilas etmə qruplarımız tərəfindən tapılıb. Narin qızımıza Allahdan rəhmət, ailəsinə başsağlığı veririk deyən nazir qeyd edib.